Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün biz AFAK Yaşayış Kompleksində Xırdalan şəhərində yeni tikili 6 mərtəbəli binanın 3-cü mərtəbəsində orijinal 3 otaqlı, ümumi sahəsi 95 kvadrat olan tam təmirli mənzillə tanış edirik. Bina yaşayışlı binadır, lifti var, işlək vəziyyətdə, qazla təmin olunub. Orijinal 3 otaqlı gördüyünüz qonaq otağıdır. Döşəmə parketdir. Təmirdən sonra mənzildə yaşayış olmayıb. TV stendi yığılıb divarda. Qonaq otağından belə bir balkona çıxışımız var. Burada balkondur. Yataq otağımız. Hamısı işıqlı pəncərələrdir, küçəyə baxır. Çox gözəl istirahat üçün parkı var, uşaq əyləncə mərkəzləri var. Burada mətbəximiz yerləşir, mətbəxin qarşısından da balkona çıxışdır. Ümumi sahə 95 kvadrat tam təmirli qazlı binada. Burada isə digər bir uşaq otağımız. Kombi xəttləri çəkilib, döşəmə parket. Nəqdə pula satılır, qiyməti 77 min manatdır. Sanitar qovşağı ayrı-ayrıdır. Kafe ilə mətbaxa vurulub. Burada işıq olmadığı üçün işıqlar qoşulmayıb, göstərə bilmirəm. Burada ayaq yolusu. Qiyməti 77 min manat. Sənəd AFAK müqaviləsidir. Yaşayışlı, liftli, qazlı binadır. Ətraflı məlumat üçün 055-300-75-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.